Ukraynanın hava hücumundan müdafiə güvvələri ötən gecə Rusiyanın İran istehsalı olan 32 şahid pilotsuz uçuş aparatından 23-ünü məhv edib. Məlumatı Ukrayna silahlı qüvvələri yayıb. Bildirilib ki, pilotsuz uçuş aparatları Kırım yarmadasından və Krasnodar diyarının Promorsk axtar rayonundan buraxılıb. Məlumatə görə Rusiya bu aparatlarla Ukraynanın Adessa və Dnipropetrovsk vilayətlərinə hücum edib. Eyni zamanda Rusiya Müdafiə Nazirliyi Kursk vilayətində Ukrayna silahlı qüvvələrinə məxsus pilotsuz uçuş aparatının məhv edildiyi barədə məlumat payla başub. Qaradənizin Qırım sahilləri hissəsində də pilotsuz uçuş aparatlarının məhv edildiyi vurğulanıb.